Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi general-leytinant Arzu Rəhimov Göyçay rayonu ilə yanaşı Ucar, Zərdab, Ağdaş, Tərtər, Bərdə və Yevlax rayonlarından olan vətəndaşları qəbul edib. Qəbulda ümumilikdə 7 rayondan olan vətəndaşların müraciətləri dinlənilib. Vətəndaşlar əsasən işlə əlaqədar veteran vəsiqəsi almaq üçün valideynlərin övladlarına hərbi xidmətə göndərilməsi ilə bağlı müraciət ediblər. Bəzi məsələlər elə yerindəcə həllini tapıb, qanunvericiliyin tələbləri vətəndaşlara izah edilib. Araşdırılması tələb olunan müraciətləri isə nəzarətə götürülüb.